Mavurun meyxana meydanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. Mavurun meyxana meydanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. Mavurun meyxana meydanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. Həsab şair bizə məşəvvədəni düz vermişim. Sual veriblər, yubanmayım, elə tez etmişim. Sual veriblər, cavabın sırası tez vermişim. Ayın 22-sini biz Mehrana söz vermişim. Bir başa kəndə görüşün. Başa kəndə görüşün. Yanına gəlmişik biz. Bir başa kəndə görüşün. Yanına gəlmişik biz. Bakının əmmişə dövləti var olub Məştağa. Bugün gözəl gündür səbəbkarı olub Məştağa. Məştağa həmişə xiridarı olub Məştağa. Meyxananın həmişə xiridarı olub Məştağa. Burdadır söz xəstəsi dərmanına gəlmişik biz. Burdadır söz xəstəsi dərmanına gəlmişik biz. Çıxma vurun meyxana meydanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. Meyxananın dadı ki var, dadları nə gözəldir. Bu kəndin ustadları, ustadları nə gözəldir. Yusufin bir adına baxın, adları nə gözəldir. Bəlkə də peyğəmbərin adsanına gəlmişik biz. Bəlkə də peyğəmbərin adsanına gəlmişik biz. Bugün kəndə meyxana meydanına gəlmişik biz. İşin yarım çıx qalarsa onu tamamlarıq biz. İşin qalarsa yarım çıx o işi tamamlarıq biz. Şair edəm şirin sözlü şirin kəlamlarıq biz. Nə bilirsiniz bəlkə də ən xoşbəxt adamlarıq biz. Bəlkə ağanın dövrünə dövranına gəlmişik biz. Bəlkə ağanın dövrünə dövranına gəlmişik. Hə qardaş olan məclisə qardaş gedin Allah haqqı. Qardaş olan məclisə qardaş gedir Allah haqqı. Qozaldıq zana bizə yaddaş gedir Allah haqqı. Ömür kesir zaman gedir yaş gedir Allah haqqı. Bu kəndə Mehranın toy nişanına gəlmişik biz. O vaxtı Mehranın toy nişanına gəlmişik biz. Hala çıxdıma vurum, meyxana meydanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. Özümüzü dağ başına zərrə qədər qoymamışıq biz. Özümüzü dağ başına zərrə qədər qoymamışıq biz. Ceyhun ələ meyxanadan çünki doymamışıq biz. Ceyhun ələ meyxanadan çünki doymamışıq biz. Düşmən bizə əmir verib, əmir saymamışıq biz. Dostumuzun qaça-qaça fərmanına gəlmişik biz. Dostumuzun qaça-qaça fərmanına gəlmişik biz. Düzəm şəqimət verəcək düznə görə bu kəndə. Biz vurulmuşuq Kərimin iznə görə bu kəndə. Vaxt olub Meşed babanın sözünə görə bu kəndə. Qovuşmağa canımızın canına gəlmişik biz. Qovuşmağa canımızın canına gəlmişik biz. Çıxma vurum meyxana meydanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. Ay Rövşənəm şaşatdıqlara bu cür gələk qapıza. Dünən də toy axşam idi, gəldim zireh qapıza.
Qafvuza şər qismet olmasın ki görey qafvuza Ya xoş günə ya imam əhsanına gəlmişik biz Ya toy gündə ya imam əhsanına gəlmişik biz Çıtma burun meyxana meydanına gəlmişik biz Şair elə yaxşı dedin uzun sözün qısasın Maçdağa onsuz da görüb meyxananın binasın Həzikərimin Allah taala bəxş eləsin şəfasın Bir gün görüm həzilərin imanına gəlmişik biz Bir gün görüm həzilərin imanına gəlmişik biz Çıtma vurdum meyxana meydan Məqam Hüseyin eşki ürəyimizdədir Sahibi ehtiram Hüseyin eşki ürəyimizdədir Bakılıları qimam Hüseyin eşki ürəyimizdədir Aşurasına Şamı qaribanına gəlmişik biz Aşurasına Şamı qaribanına gəlmişik biz Çırtma vurun meyxana meydanına gəlmişik biz Çırtma vurun meyxana meydanına gəlmişik biz Bu maçdağa xiridari şairləri sesləyir Hərəsinin öz yeri var, hərəsini xüsusi istəyir Nə olsun ki, ziya qaqaş milli mayda işləyir Hara çağırıb baxmayıb imkanına gəlmişik biz Hara çağırıb baxmayıb imkanına gəlmişik biz Bugün yenə maçdağa meydanına gəlmişik biz Unutmaya gözüylə həm söhbət eyləyib bizi Unutmayay bu zirvədə millət eyləyib bizi Yağın ürəyi istəyib ki dəvət eyləyib bizi Yağın ürəyi istəyib ki dəvət eyləyib bizi Uzatmayaq röşənin elanına gəlmişik biz Uzatmayaq röşənin elanına gəlmişik biz Çırtma vurum meyxana meydanına gəlmişik biz Birinci yer əxlağımızdur azı həştab dəfə Birinci yerə qlağımızdur, azı həştad dəfə Silkələnən bayrağımızdur, azı həştad dəfə Maçda öz torpağımızdur, azı həştad dəfə İncisinə, görüşünə, karvanına gəlmişik biz İncisinə, görüşünə, karvanına gəlmişik Ay bu qarışə növbəmi kesməyi çox adət edibdir Bunlar qarışə növbəmi kesməyi adət edibdir Amma Ələkbər hamıza həmşə hörmət edibdir Bu maçdağı kəndi Həzrət Əliyə beyyət edibdir Qalib Əlinin neçə düşmanına gəlmişik biz Qalib Əlinin neçə düşmanına gəlmişik biz Çıtma vurun meyxana meydanına gəlmişik İndi yaydı payızda gəlsək bu fəsildən sonra 5-10 nəfər qalmışıq o köhnə nəsildən sonra Tehran Allah'a min şükür gör neçə ildən sonra Görüşməyə görüş restoranına gəlmişik biz Görüşməyə görüş restoranına gəlmişik Meyxana bir sənətdir ki marağı əlimizdədir Gəl əlimizlə əl çalaq dayağı əlimizdədir Bir gün görək Paşinyanın qulağı əlimizdədir Mübarizin fəxri xiyabanına gəlmişik biz Mübarizin fəxri xiyabanına gəlmişik Çıtma vurun meyxana meydanına gəlmişik biz Yusufin öz kəndinə ünvanına gəlmişik biz Bu fani dünyada şərəf qismət olubdur bizə Səbəb də var, ali hədəf qismət olubdur bizə Şükr ola ki, şəhri nəcəb qismət olubdur bizə Sütmüşük iz, dərizi şanına gəlmişik biz Üzümüzü sürtüb, dərizi şanına gəlmişik biz Ərdəşad yaxşı sözdünün, cübar sözə əsənlərin Yəqin ki, vuracaq biz belin yerə düşmənlərin Çün o vaxta 18-də də elə biz ərmənlərin Vurmaq üçün zərbəni qalxanına gəlmişik biz Vurmaq üçün zərbəni qalxanına Əmaram elə şairə ki, düzün tərəfdarıdır
Əleydər də Moskvada işinin sənətkarıdır. Özü də həcağa yaxşı meyxana xiridarıdır. Buqar onun hər zaman cümanına gəlmişik biz. Buqar onun hər zaman cümanına gəlmişik biz. Balaca səbəbkar sənin də olmalıdır əhsənin. Ömrümü sən ələ sür ki, heç vaxt olmasın dənin. Eşitmişik bu günləri, ad günüdür Röşənin. Qoşulmuşik dağlı Qəzəl xanına gəlmişik biz. Qoşulmuşik dağlı Qəzəl xanına gəlmişik biz. Çıxma vurum meyxana. Şair adamsam peşən də sənin şeir qəzəldir. Bizim elə bu dostlar ilə dostluğumuz əzəldir. Səyid bayaq, hədə bu dedim, dostum əvəz və gəldi. Bu cür dostların əhdi peymanına gəlmişik biz. Bu cür dostların əhdi peymanına gəlmişik biz. Çıtmalarım meyxana meydanına gəlmişik. Ay bir sığorta əlini deyək meyxanaya başlayaq. Çay da gəlib şairlər üçün boğazımızı yaşlayaq. Yusifi biz həvəssiz yox ürəklə alqışlayaq. Laf elə bil ki Zavirə zindanına gəlmişik biz. Laf elə bil ki Zavirə zindanına gəlmişik. Hal salır əldən qərib aşiqləri hal olmayır. Hal salır əldən qərib aşiqləri hal olmayır. Neyniyirən mən elə bir qəddi sual olmayır. Vüsal həyat adın kimi həmşə vüsal olmayır. Sinə kədər nə qəm nə və hicranına gəlmişik biz. Sinə kədər nə qəm nə və hicranına gəlmişik biz. Maçdağıya meyxana meydanına gəlmişik biz. Şair gərək deyib bütün kəndi xəbərdar edə. Sözdən elə dostları hərdən bu cür xumar edə. Abla böyük qərdəşimiz taleydə var edə. Yaxşı kişilərin təmiz ünvanına gəlmişik biz. Yaxşı kişilərin təmiz ünvanına gəlmişik biz. Çıtma vur meyxana meydanına gəlmişik biz. Çıtmanı vur meyxana meydanına gəlmişik biz. Mərd oğulları deyəndə kəlməsini düzləyib, diqqətindən məhdiqini qormaq üçün izləyib. Meyxana icadı da var, şairləri də söz deyib. Ta ki əzəldən tanına tanına gəlmişik biz. Ta ki əzəldən tanına tanına gəlmişik biz. Maçdağıya meyxana meydanına gəlmişik biz. Gör bu toyu hər işə sarzulayırdı nə vaxt idi. Şairin ay seyir olsuz həmişə gözü tox idi. Ay Fikrət biz uşaq olanda kompüter yox idi. İndi kompüter zamanına gəlmişik biz. İndi kompüter zamanına gəlmişik biz. Çıxma vurum meyxana meydanına gəlmişik biz. Uca dağın başı ömrü boyu çünki qarlıdır. Məştəğalıya daim etibarlıdır. Baxmamışıq bizi çağıran kasıbdır ya varlıdır. Baxıb adamın ədəbinə ərkanına gəlmişik biz. Baxıb adamın ədəbinə ərkanına gəlmişik biz. Maşqalıya meyxana meydan. Adamlar kasof qalıyır, taska verir, laxlayır. Adam da var yuxuya gedir, xumar aparır, yuxlayır. Tale yoğrudur, zalatoy karonasını saxlayır. Canla başla hökmünə fərmanına gəlmişik biz. Canla başla hökmünə fərmanına gəlmişik. Vüsal ki zərgərli olub, yaxşı sözü izləyir.
Bəzən görürsən xiridat, səndən gözəl söz deyir. Bəzən görürsən xiridat, səndən gözəl söz deyir. Sözün xiridarı, sözün meyxanasın göz deyir. Sözün xiridarı, bugün meyxanasın göz deyir. Salmaq üçün meclisi səhmanına gəlmişiyibiz. Salmaq üçün meclisi səhmanına gəlmişiyibiz. Maştağaya meyxana ünvanına gəlmişiyibiz. Ha, söz deyəndə cəhd elə ki, deyişməsin söz tonu. Çalış eş vaxt az məqinən olsa minin milyonun. Röşənin ortağı Elnur qulluğun deyil onun. Lazım dulap çay süzək iskanına gəlmişiyibiz. Lazım dulap çay süzək iskanına gəlmişiyibiz. O sən deyənlər ay Seyid bayəmişə ortaq olsun. Şəhri yarda şairləri çox istəyir sağ olsun. Şəhri yarda şairləri çox istəyir sağ olsun. Əsas odur dünyada bizim hər vaxt üzümüz ağ olsun. Bu fani dünyanın imtihanına gəlmişik biz. Bu fani dünyanın imtihanına gəlmişik biz. Maştağaya meyxana meydanına gəlmişik biz. Maştağaya ona xiridardı ki şad eyləməsin şairi. Xoş günündə arzu murad eyləməsin şairi. Niyə görə sap firması yad eyləməsin şairi? Niyə görə sap firması yad eyləməsin şairi? Bugün sabın yaxşı güzaranına gəlmişik biz. Bugün sabın yaxşı güzaranına gəlmişik biz. Maşlavurun meyxana meydanına gəlmişik biz. Yusufin öz kəndinə ünvanına gəlmişik biz. İmam Rıza'nın dediler sehri meşetten gelip. İmam Rıza'nın dediler sehri meşetten gelip. Mümin əcər namaz kılır mühri meşetten gelip. Bala elinin atası bugün şehri meşetten gelip. Ayağı motiyle İmam Ehsan'ına gelmişik biz. Ayağı motiyle İmam Ehsan'ına gelmişik biz. Maştağaya meyxana meydanına gəlmişik. Şiyə odur ədalətlə tamam zamanı gözləyir. Bir də görürsən yığılıb qiyam zamanı gözləyir. Qolunda qüvvəti olan qiyam zamanı gözləyir. Şiyələr hər gün cam olur imam zamanı gözləyir. Bu həsrətin naləyi əfqanına gəlmişik biz. Bu həsrətin naləyi əfqanına gəlmişik. Hə, bu dostların alqışı şairlərə dəstəyidir. Bəlkə də bu vüqarın öz arzusu istəyidir. Keşiş şişən ay bala əli şabaş filan neydi? Məgər pulun o qədəmi böhranına gəlmişik biz. Məgər pulun o qədəmi böhranına gəlmişik biz. Maştağıya meyxana meydanına gəlmişik biz. Yenə də bunlar deyir ağız bağızdı ay qardaşım. Yenə də bunlar deyir ağız bağızdı ay qardaşım. Nə fərqi var sənə bahar ya payızdı ay qardaşım. Nə fərqi var sənə bahar ya payızdı ay qardaşım. Bu pul ki var gəldi gedər kağızdı ay qardaşım. Kəndə imam nəslinin atsanına gəlmişik biz. Kəndə imam nəslinin atsanına gəlmişik biz. Ay Orxan görüm dolaşmasın heç ayağıba daş zat. Ay Orxan görüm dolaşmasın heç ayağıba daş zat. Elə bil atam yox idi atmışdı Elxan qaqaşlar. Maştağada at çəkilsə gəlməlidir şabaş zat. Bu cür riayət etməyə qanuna gəlmişik biz. Bu cür riayət etməyə qanuna gəlmişik biz. Maştağaya meyxana ünvanına gəlmişik biz. Maştağaya meyxana meydanına gəlmişik biz. Maştağaya